Hörmətli izləyicilər, kanalımıza abunə olmağı və paylaşmağı unutmayın ki, bütün xəbərləri bizdən alasınız. Ağdam rayonunun 4 yol bir qəsəbəsində yaşayıram. Əliyeva Nubar, namaz qızı. Üzümü tutub hörmətli prezidentimə deyirəm. 44 günlük müharibədə erməni atəşi məruz qalmış mənim bu evim. Çox qəzalı vəziyyətdədir. Mən neçə dəfələrlə icra hakimiyyətinin nümayəndələrinin özünün, hətta özünün yanına getdim. Dedim, mən utanıram, prezidentə yaza bilmirəm. Prezidentin, Allah prezidentimizə dəyməsin, yerimizi yurdumuzu alıb. Mənə kömək eləm, bu evi qəzalı vəziyyətdən çıxardaq. Deyir, get gəlirik. Xəqan müəllim, get, Vüsal müəllim, get. Bu 4 ayda, hörmətli prezidentim, hələ də gözləyirəm, icra hakimiyyətinin heç bir nümayəndəsi bura gəlmir. Hətta o siftə gəlib buraları çəkəndə mən getdim onların qabağına, dedim, xaiş eləyirəm, bizim evin qəlpələrini də çəkin. Dedi ki, get xala, sabah gəlir, hələ də gözləyirəm, gəlirlər. Bir dənə pəncərəsi qırılana, Vüsal müəllim, Valeh müəllim, Vaqif müəllim yazır ona 1000 manat pul, hətta evinə hər şey tökür. Yaxşı, mən onları istəmirəm. Hamısı mənim prezidentimə qurban. Çünki bizim yerimizi, yurdumuzu alıb 44 gün müharibədə. Ona minnətdaram. Ondan utandım, ona yaza bilmədim. Amma vadar oldum, ev uçur, gücüm çatmır. Pəncərələri, uşaqlarım gəldi, bir təhər pul komaladılar, düzəltdilər Əliyevin hesabına. Prezidentimin hesabına. Amma bu icra hakimiyyəti, bu Vaqif müəllim məni belə aldatdığına çox belə şəkərim qalır, şəkər xəstəsiyəm. İkinci qrupu əliləm yoldaşımda, özüm də xaiş edirəm. Hörmətli prezidentim, üzümü sizə tutub deyirəm. Siz bu adamın haqsızlığını bir baxın, sizə qurban olun. Mən o qədər hiss keçirirəm ki, çox haqsızlıq gedir. Çox ürüşvətxor gedir. Çox sizə xaiş edirəm. Qurban olum sizə. Ay hörmətli prezidentim. Mən səndən utandım. Sana ərzə yaza bilmədim. Sana bildirə bilmədim. Ancaq məni bağışla. Vadar oldum. Mənə köməkli elə. Məni qəbul elə. Qoy. Bu ürüşvətxor məmurların əlindən canımı qutarım. Sana deyim. Çox haqsızlıq gedir. Bir şunurun qırılanı gedir. Valeh müəllim qohumudur, Vüsal müəllimin qohumudur, Vaqif müəllimin qohumudur. Xaiş edirəm, sizin atanız, özünüz qohum pərvər dəyəsiniz, el pərvərsiniz. Üzümü sizə tutub deyirəm. Siz bu haqsızlığa baxın, sizə qurban olum. Verdiyin evləri, Allah verdiyi Valeh müəllim, hamısını satıb, qoyub cibinə. Buradakı hamın ev adamlardır. 1/1 adamdır evdə qalan. Xaiş edirəm. Valeh müəllim Sovet sədrliyi qoyub indi də JEK-də işləyir. Ancaq rüşvətxorluq eləyir. Ay prezidentim, ay sana qurban olum. Düzdür, sənin işin çoxdur. Sana mən heç nə deyə bilmirəm. Amma vədar olmuşam. Qurban olum. Siz mənim şahatıma baxın, görün. Məni və hətta qəbulunuza çağırın. Təzən deyim ki, haram. Sizin ayırdığınız pulu, bu bizim məmurlar, bir dənə pəncərəsi qırılana 1000 manat pul, nə qədər yardım, mən onu istəmirəm. Üzümü tutub sizə deyirəm ki, sizə qurban olun, mənə kömək eləm, mənim evim çökür, qorxuram uşaqlardan. Bu məmurlar baxmır, bunlar ancaq pul qudurdub bunları. Köçürdüyün, göndərdiyin pulları yeyib, dəmlənirlər burada. Bunlar heç kimə yazığa, yüzüğa baxmırlar. Mən də rüşvətə çox zidəm. Heç kimə rüşvət vermərəm. Ona görə gəlib mənim evimə baxmırlar. Xaiş edirəm, üzümü tutub sizə deyirəm. Məni qəbul eləm. Buranın haqsızlığını sizə danışacağım.